Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Azərbaycanın işğaldan azad edilən ərazilərində işləyən mütəxəssislərə güzəşlər və imtiyazlar tədbiq olunacaq. Azərtac xəbər verir ki, bu Prezident İlham Əliyevin əmək məcəlləsinə dəyişiklik edilməsi haqqında qanunu imzalaması ilə mümkün olub. Dəyişikliyə əsasən Azərbaycan Respublikasının işğaldan azad edilmiş ərazilərində işləyən mütəxəssislər aşağıdakı şərtlər birgə mövcud olduğu hallarda əmək məcəlləsində və digər qanunlarda nəzərdə tutulan güzəşlərdən və imtiyazlardan istifadə etmək hüququna malikdirlər. Mütəxəssislərin əmək müqaviləsi bağladıkları işə götürən işğaldan azad edilən ərazilərdə vergi uçotunda olduqda mütəxəssislərin əmək müqaviləsi üzrə iş yeri işğaldan azad edilən ərazilərdə yerləşdikdə mütəxəssislər işğaldan azad edilən ərazilərdə məskunlaşdıqda qanun 2022-ci il yanvarın 1-dən 2028-ci il yanvarın 1-nə dək qüvvədə olacaq.